Özünüzdə nə narahat? Məndə biraz baş ağrılar açığın deyir. Mənim problemim yoxdur. Buyurun, da suallarını verin. Məsəl üçün, insanlarda dönəmlə olur ki, özündə bir şey hiss edir və deyir ki, sanki bu mənə qırağdan gəlmişmiş, sanki mən belə deyil idim, özümdə fərqli bir vəziyyət hiss edirəm. Sizdə necə olur bu? Fərqli vəziyyət deyəndə yəni. Misal üçün, bax, xanım yaxınlaşdı və dedi ki, Nurayan xanım, mən yaxşı deyiləm də, üzülürəm, darıxıram, yalnız hiss edirəm dönəmlər, uzaqlaşıram da, yəni təcrid olunmuş bəzən özümü hiss edirəm. Sizdə hansı vəziyyətdə? Qapanan adam deyiləm, bu affekt halına bağlıdır. Ola bilər ki, bir saniyədən sonra mən vəziyyətim çox yaxşı ola bilər, 10 saniyə sonra dəyişə bilər. Bu normal bir şeydir məncə. Çünki sizin qarşınıza 300 dənə əşya çıxa bilər ki, balaca pişik çıxa bilər, gözəl uşaq çıxa bilər, çox murdar bir qonşu çıxa bilər. Məncə o olar o yoxdur. Bu sizi narahat etmir ki? Yox, niyə narahat etmir? Xoşdur da. Əladır, gözəldir. Onda gəlin biz başlayaq testimizə. Gəlin sizə də elə bu sualı, bu depressiyadan başlayaq. Bəli, buyurun. Həyatınıza son vermə fikirləri. Qətiyyən olmur. 0. 0 deyəndə ki, arada bir istəsən kimi gedib gələsən, amma olmur. Yəni 0 70 1 yazaq da heç olmasa. Yaxşı, 1 yazaq. Mən kimi nə? Yalnızlıq hissi. İnsan bəzi məqamlarda yalnız olmaq istəyir. Amma tam yalnız olmaq səhvdir. Çünki içində bir dənə başqa adam var. Mən adam deyirəm. Yox, ürəkdəsən. 2 yazın, mən 2 yazın bir dənə. Axırıncı 2 nə vaxt almışım biz bunu. Özünüzü kefsiz, kədərli hiss etmə. İnsan ümumiyyətlə özünüzə kefsiz hiss edir, bəlkə o kefsizdirsə. Yox, mən sizə sual verirəm ki, sizdə özünüzü kədərli. Sualla cavab verin. Yox, siz suala sualla cavab verin. Yox, insan özünüzə kefsiz hiss edir. Kefim yoxdur, sıxılırım darıx. 2 yarım. Allah xeyir. Heç nə ilə maraqlanmama. Yox, kateqorik gerek yok. Hər şeylə maraqlanırsınız. Hər şeylə yoxdur, qadın söhbətlərinə girmirəm, amma lazım olan. Onu çox vurğulayırsınız. Deyir, insan bir şeyi çox vurğulayanda əslində bəzən ona maraqlı. Yox, mən aid deyirəm. Adamlar var, rozetkanı neçə almışsa, heç öyle lazımdır. Gələcəklə əlaqədar ümitsizlik hissləri. 1.5. 1.5. Sizdə 10-5 yoxdur da. Acımsa. Dəyərsizlik hissi. Yox, 0. Nə danışırsan? Gələcəm. Adam özünü dəyərsiz. Nədir yeməyin adı? Yox, depressiyada olan bir insan deyilsiniz. Qətiyyən. Gəlin sizdə, biz bunu yoxlayaq. Problemlərinizdə başqalarını günahlandırmaq. Günahlandırmaq yox, bəzi qınamaq var. Siz Sarı xanım qatılırsınız buna, deyir qınamaq var. Bayaqdan biraz elə bir ki, çox belə səsli şəkildə qeyd edirdi ki, mən narazıyam. Nədən? Məni görsünlər, duysunlar. Ya dağla ver görmə elə şey demişəm. Harda demişəm məni duysun, mən elə şey eşitmişəm. Görsünüz, iki yazılır, iki yazılır. Allah xeyir olsun. Bu iki kimin oldu, Nurani xanımın yoxsa Nofəlin? İkimizin, bir mənim bir oldu. Bilirsiniz mi, mən sizə qeyd edərkən, siz bəzən dedim axı, fikirlərinizi çox belə səsli şəkildə, agresiv şəkildə. Agresiv deyiləm, mən temperamentim, mən fleqmatikəm, mən ümumiyyətlə belə danışa bilmərəm ki, bilirsiniz, gəlin düzəldim. Bu nədir, bu mən deyiləm axı. O siz deyirsiniz, deyir, düşüncənin davranışı, davranışının düşüncəsi. Bəli, tam razıyam. Başa düşmədim, amma razıyam. İnsanların çoxunun inanılmayacağı hissi, çoxuna inanılmayacağı hissi. O nə demək? Sual bir də belə. Yəni, insanların çoxunun inanılmayacağı hissi. Yəni, insanlara qarşı inamsızlıqda inanmıyor. Heç kimə inanmıram kimi düşüncə. Var mı belə his? Yəni, mən insanlara inanmıram. Güvənməmək, inanmamaq. İnsanlara güvənməmək. 1.5. Siz niyə yarımlarla məşğulsunuz? Yarım dəqiq olsun. Digər insanların sizi izlədiyi ya da haqqınızda danışdığı hissi. Cümləni tam bitir. Digər insanların sizi izlədiyi və haqqınızda danışdığı hissi. Hə, onu düşünürsən mi? İnsanlar mənim haqqımda düşünürmü? Onu demək istəyir. Haqqınızda danışırmı? Siz fikirləşirsiniz. Məsələn? 2, hə, məncə də yəni. Başqalarının... Qeybət rahat edirlər, onu bilmək. Başqalarının sizi uğurlarınıza görə qiymətləndirməməsi. 3. 4 biraz artıq olar. Vaxtımız azalır. İcazə verdiyiniz təqdirdə insanların sizdən istifadə edəcəyi fikri. 4. 10. Həmişə istifadə edəcəyi. Okey. Ələ. Nə çıxdı? Mundar adamın da olsun. Nə çıxdı? Yox, yox. Mən də. Qaytaraq Nofəli. Yox, yox. Nofəl. Nofəl bəy də. Nofəl. Açıqdır. Araçıqdır Nofəl. Yaxşı, Nofəl. Sizin bir az düşüncələrinizlə işləyin. Bax, belə fərqli paranoid düşüncələrin çoxluğu. Yox, qorxmayın. Sadəcə olaraq bir az düşüncələrinizlə işləyin. Nə qədər düşüncələrinizi analiz etsəniz, siz o bir o qədər daha sağlam baxacaqsınız həyata.